Növbəti dərsimiz Fələstin, İsrail-Fələstin və ya Ərəb-İsrail müharibələri adlı başlıqla. Biz buna Fələstin münaqişəsi olaraq deyirik. Fələstin tarixən strateji əhəmiyyətli bir bölgə olduğuna görə güclü dövlətlərin mübarizə meydanına çevrilib. Biz Suriya və Fələstinin Sultan 1. Səlim dövründən Osmanlı mülklərinə birləşdirildiyini keçmişdik. Xatırlayırsınızsa, 1516-17-ci illərdə 1. Səlim Suriya, Fələstin, Hicaz, Məkkə, Mədinə, Misir bu bölgələri ələ keçirərək Osmanlı dövlətinə tabi etmiş və İslam xəlifəsi elan edilmişdi. O tarixdən Fələstin Osmanlı mülkü idi. Birinci Dünya müharibəsində məğlub olan Osmanlı ingilislərə itirdi Fələstin ərazisini. İngilislər bu ərazini ələ keçirdilər. 1917-ci ildə İngiltərədə Balfour bəyannaməsi qəbul edilir və bu bəyannamə əsasında Fələstində yəhudi məskənlərinin salınması daha da geniş miqyas alır. Dostlar, bu xəritəni biraz daha yaxın məsafəyə gətirməyə çalışaq. Yaxın məsafəyə gətirməyə çalışırıq. Deməli. Aha. Sol tərəfdəki xəritəni görürsünüz hər halda. Bura, bu yaşıl rənglə verilmiş ərazi, bura Fələstin ərazisidir. Buradakı ağ nöqtələri görürsünüz hər halda. Bu ağ nöqtələr yəhudilərin yaşayış məskənlərinin yerləşdiyi Fələstin ərazilərdir. Keçirik sağ tərəfə, biraz sağ tərəfə keçirik. Sağ tərəfdə görürsünüz xəritədə ağ və yaşıl rənglərin yeri artıq dəyişir. Ağ rənglər daha geniş əraziyə yayılır. Bu sağ tərəfdəki xəritə, ikinci xəritə. 1947-ci ildə BMT Təhlükəsizlik Şurasında Fələstində dövlət yaradılması nəzərdə tutulan bölgünün təsviridir. Yaşıl rəng ərəblər üçün dövlətin yaradılması nəzərdə tutulan ərazilərdir. Ağ rənglər isə yəhudilər üçün İsrail dövlətinin yaradılması nəzərdə tutan ərazilərdir. Gəlirik, 1-ci Ərəb-İsrail müharibəsi nəticəsində İsrail, görürsünüz, yaşıl rəng daralır sağa doğru getdikcə. İsrail, ərəblər üçün nəzərdə tutulmuş ərazini də işğal edir və nəticədə Fələstin üçün burada gördüyünüz yaşıl zolaq qalır. Biraz daha sağa gəlirik. Sağ tərəfdəki 4-cü, sonuncu xəritədə 1967-ci il müharibəsi nəticəsində İsrail Fələstin üçün nəzərdə tutulmuş daha geniş əraziləri işğal edərək bu əraziləri demək olar ki, böyük həcmdə İsrail dövlətinin tabeliyinə keçirir. Daha uzaq məsafədən İsraili harda tapa bilərik? Misir və deyək ki, İordaniya arasındakı ərazi. Bu ərazi, bu qırmızı rənglə verilmiş ərazi İsrail dövlətinin ərazisidir, dostlar. Gəlin baxaq, burada dövlət necə yarandı? 1947-ci ildə BMT Təhlükəsizlik Şurası İngiltərə müstəmləkəsi hesab olunan Fələstində ərəb və yəhudi dövlətlərinin yaradılması haqqında qərar qəbul etdi. Tezliklə Böyük Britaniya və Amerika Birləşmiş Ştatlarının canfəşanlığı nəticəsində 1948-ci ildə İsrail dövləti yaradıldı. Ərəblər üçün dövlət yaratmaq mümkün olmadı. Münaqişə ilk dəfə Ərəblərlə İsrail arasında müharibəyə səbəb oldu və bu müharibə Ərəb dövlətləri tərəfindən məğlubiyyətlə bitdi. Ərəb dövlətləri məğlub oldular müharibədə və nəticədə İsrail Ərəblər üçün ayrılmış əraziləri də işğal etmiş oldu. Ərəblərlə İsrail arasında növbəti müharibə 1967-ci ildə baş verdi. 67-ci ildə baş verən 2-ci Ərəb-İsrail müharibəsi tarixdə 6 günlük müharibə olaraq adlandırılır. Deməli, dostlar, Misir İsrailə qarşı böyük müharibəyə hazırlaşırdı, amma İsrail öz kəşfiyyat xidməti nəticəsində əldə etdiyi məlumatlar əsasında Misirin hava məkanını zərərsizləşdirərək Misir hava hücumu və hava hücumuna müdafiə sistemlərini dağıdır. Yalnız İordaniya
İsraillə vuruşa biləcək hərbi əməliyyatlara qoşula bilir. O da cəmi 6 gün duruş gətirə bilir. Nəticədə 6 günlük müharibədə Ərəb dövlətləri məğlub oldular. Məğlubiyyət nəticəsində İsrail Misirdən Sinay yarımadasını, Suriyadan Çolan təpələrini və Yordan çayının qərb sahillərini ələ keçirdi. 1973-cü ildə Ərəblərlə İsrail arasında daha bir müharibə baş verdi. Növbəti müharibə. 73-cü il müharibəsində Ərəbləri kim dəstəkləyirdi? İsrail, İsrailə qarşı müharibədə Ərəb dövlətləri SSR-nin dəstəyini almışdılar. Ərəblər, Ərəb mülkləri bilirik hər halda, zəngin neft yataqları ilə, neft deyək ki, mədənləri ilə zəngin bir ölkələrdir. Bunlar dünya bazarına neft ixracını təmin edən əsas dövlətlər hesab olunurlar. Tarixdə ilk dəfə neft şoku yaşandı həmin bu müharibə dövründə. Neftin qiyməti 4 dəfə artırıldı. İlk dəfə 1973-cü ildə İsrail müharibəni uduzdu. İsrailin həllici məğlubiyyətin qarşısını almaq üçün ABŞ dərhal məsələyə müdaxilə etdi. 1975-ci ildə Misirlə İsrail arasında separat müqavilə imzalanır və bu müharibə Misirin geri çəkilməsi ilə İsrailin həllici məğlubiyyətini önləmiş oldu. 1978-ci ildə Amerika Birləşmiş Ştatlarının təşəbbüsü ilə Camp David sazişi imzalandı. Camp David sazişinə görə Misir və İsrail arasında barışıq əldə olundu. Nəyin qarşılığında? Deyirsiniz, 6 günlük müharibədə Misirdən işğal edilən Sinay yarımadası Misirə qaytarıldı. Bunun qarşılığında Misir İsrail dövlətini tanıdı və beləliklə Ərəb dövlətlərinin birliyi sarsıldı. 1964-cü ildə Fələstin Azadlıq Təşkilatının əsası qoyulur. Yasir Ərəfatın rəhbərliyi etdiyi təşkilat Fələstinə azadlıq uğrunda mübarizə aparırdı. Bu mübarizənin ən yaxşı mərhələsi 1993-cü ildə Amerika Birləşmiş Ştatları prezidenti Bill Clintonun təşəbbüsü ilə imzalanmış Vaşinqton sazişi hesab olunur. Vaşinqton müqaviləsinə əsasən Qəzza Ərihə zolağında Fələstin muxtariyyətinin yaradılması nəzərdə tutulurdu. Belə. Ərəb-İsrail münaqişəsi haqqında da bu qədər dostlar. Ümid edirəm, sizlər üçün maraqlı və faydalı olar dərslərimiz. Bizi izləməyə davam edin. Daha maraqlı, daha keyfiyyətli dərslərlə görüşümüzə gəlməyə çalışacağıq. Sağ olun.